Salam əziz şagirdlər, hörmətli Binokul kanal izləyiciləri. Bugünkü videomda Dövlət İmtihan Mərkəzinin hazırladığı fizikaya yeni test toplusundan sabit cərəyan qanunlarına aid testlərin izahını təqdim edəcəm. Həmişə olduğu kimi test tapşırığının izahını təkcüd demədən fərqli test tapşırığının izahını verməyə çalışacağım. Bir nömrəli test. Sabit cərəyan axan dövrə hissəsinin hansı nöqtəsində elektrik sahəsinin potensialı ən böyükdür? Cərəyan şiddətini keçəndə sabit cərəyan qanunlarında demişik ki, cərəyanı suya bənzədirik. Su yuxarıdan aşağı, yəni potensial enerjisi böyük olan nöqtədən az olan nöqtəyə axdığı kimi, cərəyan şiddəti potensialı böyük olan nöqtədən kiçik olan nöqtəyə doğru axır. Onda bir nöqtəsindən dört nöqtəsinə tərəf axırsa cəryanın, onda deməli V1 ən böyük olacaq. V2, V3, V4. Deməli potensialı ən böyükdür D variantı. Üzr istəyirəm, B variantı. Doğru izahını verdim. Cevabı B variantı. İndi burada 2-3 buna 2 buna uyğundur. Qalan testlər nəzəri hissə də düsturlar kitabınızda var. Onlara izahat vermeyeceğim. 12 nömrəli testə baxaq. Hansı halda V voltmetri R1 müqamətli naqildəki gərginlik düşküsünü ölçür? Deməli, bilməliyik ki, nəzəri hissədən yenə voltmetr hansı elementin üzərinə düşən gərginlik düşüşünü ölçürsə, ona paralel qoşulmalıdır. Əgər V voltmetri R1 müqavimətindəki gərginlik düşküsünü ölçməlidirsə, fikir verin, ona bax bu şəkildə göstərdiyim kimi paralel qoşulmalıdır. Bunu da biz 12-də hansı variantda görürük? Y variantında. 13 buna uyğun, 14-15 nəzəri isə 16 nömrəli test tapışına baxaq. Lampadakı gərginliyi ölçmək üçün voltmetr hansı halda dövrəyə düzgün qoşulmuşdur? Burada deyən əlim şeydir, demək, lampadakı gərginlik düzgün ölçmək ona paralel qoşulmalıdır. O da doğru variant D. 20 nömrəli testə baxaq. Verilmiş metaldan hazırlanmış naqilin müqamətinin uzunluqdan asılı qrafiki hansı? Verilmiş naqil R bərabərdir Rho L bölünsün S. Verilmiş naqil üçün deməli qrafiki hansıdır? Naqilin müqamətinin uzunluqdan. Burada görür ki, R L ilə düz mütənasibdir. Naqilin uzunluğu ilə düz mütənasibdir. Biz görürük C variantında. Sonra 20 nömrəli test tapışına baxaq. Qrafiklərə çox izahat vermək istəyirəm ki, şagirdlər orada çətinləşsin. 21 nömrəli test daha doğrusu. Verilmiş eyni materialdan hazırlanan naqillərin müqavimət ən kəsin sahəsinə. Yenə həmin bu düsturə müraciət etsək, görürük ki, R mütənasib 1 bölünsün S-nə, yəni ən kəsin sahəsinə tərs mütənasibdir. C variantı. 22 nömrəli testə baxaq. Naqilin volt amper xarakteristikasını göstərin. Naqilin müqavimətini hesablayın. R bərabərdir U bölünsün I düsturuna görə. U-nun I-də. U deməli 20 olanda I 1-dir. 60 olanda 3-dir. Yəni fərq eləməz hansı nöqtədir. Onu göstərmək üçün ikisini yazdım. Buradan görürük ki 20 ohm olacaq. Doğru cavab C variantı 22-də. 23 nömrəli testə baxaq. Hansı açarı və ya açarları qapadıqda zəng çalar, lampa isə yanmaz? Asan olmasına baxmayaraq, bəzi şagirdlərimiz çətinlik çəkir bu testdə. Demək, zəngin çalması üçün
deməli, müsbət və mənfi qütbə bağlanmalıdır. Dövrən bilirsiniz ki, müsbət qütbə, mənfi qütbə dolanmaq lazım. İndi, zəngin çalınması üçün, bax, bu müsbət qütbdür. Buradan başlayırıq, gəldi belə zəng daxilindən keçdi, 3 qapansa, belə dövrə tamamlandı. Daha doğrusu, qapandı. Onda deməli, yalnız 3-ü biz qapasaq, onda zəng çalar, lampa isə yanmaz. Onda deməli, 23-də doğru cavab yalnız 3 olan B variantı. 24-də baxaq. Hansı açarı və ya açarları qapadıqda lampa yanar, zəng isə çalmaz. Yenə bax, müsbət qütbdən başlayacağım. Bir açarı bağlansa, lampadan keçdi, belə dövrə qapandı. Lampanın deməli, müsbət qütbə və mənfi qütbə bağlandı. Və bu zəng çalmayacaq, çünki bu açarlar açıq. Deməli, 24-də yalnız bir doğru cavab A variantı. 25 nömrəli testə baxaq. Cəriyan mənbəyi lampalar və 3 açardan ibarət dövrənin sxemi 1 və 3 açarlar qapandıqda hansı lampalar yanar? 1 və 3. 1 buradadır. 3 də burada. İndi buradan demək cəriyan belə axsa, fikir verin. L3 lampasından keçir. Sonra belə dövr edib gəlir L1 lampası, burada 3 də qapandı, belə L4. Deməli, L3 və L4. Deməli, indi niyə L3, L4 yanar? Buradan belə apardım. Bax, fikirin, bəzi şagirdlərimiz belə düşünə bilər, fikir verin. Buradan gəldik, dövrəni, bax, belədir, ki, belə gətirə bilər. Amma bu lampaların sol və sağ tərəflərdə bir çıxıntılar biri müsbətə, biri mənfiyə bağlanmalıdır. Amma belə dolananda yalnız bir qütbə bağlanmış olur. Amma fikir verin, burada müsbətdən gəldi, L3 lampasından keçdi, L4, burada deməli, 3 açarı qapanmasına baxmayaraq, 2 qapanmadığı üçün bu 2 lampa yanmaz. L3 və L4 yanar, deməli, bu testin cavabı L3 və L4 hansı variantdadır? Deməli 25-də Y variantında. 26 nömrəli testə baxaq. Cəriyan mənbəyi lampalar və 3 açardan ibarət dövrənin sxemi. Yalnız bir açarını qapadıqda hansı lampalar yanar? Yalnız bir açarı budur və dövrə yenə fikir verin. Belə qalın, L2 və L4, L2 və L4, B variantı. 27 nömrəli test tapışına baxaq. Cəriyan mənbəyi lampalar və 3 açardan ibarət dövrəni sxemi verin. 1 və 2 açarına qapandıqda. 1 açarı buradadır, bunu qapadıq. Buradan da 2 açarını qapadıq. İndi müsbətdən gələk biz, fikir verin. Buradan da cəriyan axa bilər. 2 qapanıbsa, buradan da cəriyan axa bilər. Və belə dövrə qapanır belə. Deməli, burada indi fikirlən, həm buradan gələn cəriyan belə də axır, gəlir belə, belə də axır. Bu yuxarı getmir, çünki burada 3 qapanmadı, amma L3 buradan axacaq. Belə gəlir, 1 də qapandığı üçün, deməli, burada 3 lampa. L1, L2 və L3. L1, L2, bu da Y variantı. 27 Y variantı. 30 nömrəli testə baxaq. Dövrədəki ampermetr nəyə ölçür? Ampermetr rezistoruna bağlandığı üçün ardıcıl oradan axan cəriyan şiddətini göstərəcək. Və 30 nömrəli testdə B variantı cavab. 31 nömrəli testdə baxaq. Dövrədəki voltmetr nəyə ölçür? Voltmetr rezistoruna paralel qoşulduğu üçün müqavimətindəki
gərginlik etmə. 31 doğru cavab olacaq A variantı. 32 nömrəli testə baxaq. Voltmetrin şkalasının bölgüsünün qiyməti nəyə bərabərdir? Voltmetrin şkalasının bölgüsünün qiyməti. Burada iki ən yaxın bölgü arasında neçə dənə ara olduğunu, yəni kiçik bölgülərin olduğunu baxırıq. Burada görürük ki, 5 dənə kiçik bölgü var. 50-dən 0-ı çıxır, deməli cihazın ən kiçik bölgüsünün tapılması düsturu A çıxılsın B bölünsün N. Burada da 50 çıxılsın 0 və ya orada 100 çıxılsın 50, 150 çıxılsın 100, fərq eləməz. Məşəbə bu da olacaq 10 volt. Ən kiçik bölgüsü 10 volt. D variantı 32 nömrəli testin cavabı. 33 buna uyğundur. 34 nömrəli testə baxaq. Lampanın uclarındakı gərginliyi və lampadan keçən cəryan şiddətini ölçmək üçün voltmetr və ampermetr hansı sxemdə düzgün qoşulmuşdur? Təkrar edirəm, voltmetr paralel, ampermetr ardıcıl qoşulmalıdır. Bunu da biz görürük, elə A variantında ampermetr lampaya ardıcıl qoşulub, voltmetr isə paralel qoşulub. 34 A variantı. 35 nömrəli test. Göstərilən voltmetrin maksimum nə qədər gərginliyi ölçmək olar? Şkalda maksimum göstərici 500-dür. Buradayı baxmaq lazımdır. Voltdumu, milli voltdumu ona da diqqət etmək lazımdır. İmtihanda sualına qədər. Bu 500 voltu ölçə bilir maksimum. 500 volt da 0,5 kilovoltdur. Çünki cavablar kilovoltdan gəlib. 35 mə doğru cavab D variantı. 37 nömrəli testə baxaq. Metal naqidə axan cəryan şiddətini 2 dəfə artırıb, uzunluğunu 2 dəfə azaltsa, onun müqaməti necə dəyişər? Deməli, verilmiş naqilin müqaməti cəryan şiddətinə, gərginlikdən asılı deyil. Nədən asılı deyil? Bayaq biz yazmışıq, R bərabər Rho, L bölünsün, S-mə, materialına və onun həndəsi ölçülərindən asılıdır. Burada uzunluğunu 2 dəfə azaltsaq, R, L ilə düz mütənasib olduğundan uzunluğunu 2 dəfə azaltsaq, onda müqaməti 2 dəfə azalar. Yəni, 37 nömrəli testin cavabı A variantı. Bir daha qeyd edirəm ki, cəryan şiddətindən asılı deyil. 38 nömrəli testə baxaq. Metal naqil uzunluğu və ən kəsin sahəsi 2 dəfə artırdıqda onun müqaməti necə dəyişər? Yenə bu düzlə müraciət eləsək, görərik ki, verilmiş naqilin, yəni metal naqilin müqaməti L ilə düz, S ilə tərs mütənasibdir. Burada da ən kəsin sahəsi 2 dəfə, hər ikisi deməli 2 dəfə artıb. L 2 dəfə artanda L 2 dəfə artanda R də 2 dəfə artır. Eyni zamanda S 2 dəfə artanda R 2 dəfə azalacaq. Bu 2 dəfə artanda R 2 dəfə artır. Bu 2 dəfə artanda isə yəni bunu belə yaza bilərik də hər ikisi 2 dəfə artır. 2L 2S. Yəni, ikilər ixtisar gedir, L bölünsün, S qaldığına demək, dəyişməz. 38-də doğru cavab D variantı. 40 nömrəli test. Mis naqili ən kəsin sahəsini artıranda onun xüsusi müqaməti Rho və müqaməti R haqqında hansı ifadə doğru olar? Deməli, verilmiş naqilin müqaməti, yəni xüsusi müqaməti, onun yalnız materialından asılıdır. Burada material dəyişmədi, demək, Rho dəyişməz. Rho dəyişməz. Amma R, Rho, L bölünsün S, S deməli
artıranda, en kəsin sayısını artıranda R vermiş naqili deməli elektrik müqavimət S-lə tərs mütənasibdir. S artanda deməli R azalar. Dəyişməz, azalar. Bu da 40'da B variantı. 42 nömrəli test. Verilmiş naqilin uclarındakı gərginliyi 3 dəfə artırdıqda ondakı cəryan şiddəti necə dəyişər? Ohm qanuna görə I bərabərdir U bölünsün R. I U ilə düz mütənasibdir. U ilə I bir-birinə düz mütənasibdir. Onda gərginlik 3 dəfə artıranda cəryan şiddəti də 3 dəfə artar. Doğru cavab D variantı 42 nömrəli testdə. 44 nömrə. Dövrə hissəsinin müqaviməti 3 dəfə artıranda həmin hissədə cəryan şiddəti, yəni ohm qanununa müraciət edirsək, cəryan şiddəti müqavimətlə tərs mütənasibdir. Müqavimət 3 dəfə artırdıqda cəryan şiddəti 3 dəfə azalar. 44 A variantı. 46 nömrə. Naqilin müqavimətini necə artırmaq olar? Naqilin müqavimətini necə artırmaq olar? 46 nömrəli testdə verilmiş naqil üçün düz sürə müraciət etsək, Rho L bölünsün S. Buradan deməli, uzunluğunu artırsaq, müqamət artar. N kəsini azaltsaq, müqamət artar. İndi baxaq görək, burada A variantında N kəsin sahəsini azaltmaqla deyir. Onda 46 nömrəli testdə naqilin müqamət necə azaltmaq olar, deyirsən, mən artırmaq üçün demək. Naqilin müqavimətini necə azaltmaq olar? N kəsin sahəsini artırsaq, R azalar. Sahəsini azaltmaqla, N kəsin sahəsini artırmaqla. Doğru cavab 46-da B. 48 nömrəli. Verilmiş materialdan hazır naqilin N kəsin sahəsini 4 dəfə azaltdıqda naqilin müqaviməti necə dəyişər? 4 dəfə azalarsa, R 4 dəfə artar. Yəni 48-də doğru cavab B variantı. 50 nömrəli testə baxaq. Voltmetrin göstərişi nə qədərdir? Voltmetrin göstərişi nə qədər olduğunu tapmaq üçün əvvəlcə onun bir bölgüsünün qiymətini tapmaq lazımdır. 50 nömrəli testdə bayaq düstur yazmış. 1 bölünsün qiyməti A çıxılsın B bölünsün N. Burada məsələn 6-dan 5-i çıxaq. Bayaq demiş fərq eləmir. Və orada bölgüləri saysaq biz neçə bölgü olduğunu orada yəni 5 bölgü var. Bölür 5-ə 5-də 1. Bu 0,10-2 volt oldu. Bir bölgüsü. Mən 51-ə baxdım, üzr istəyirəm sizdən. Qoy bu 51 olsun. 50 ilə 51 eynidir. Ampermetrin göstərişi nə qədər deyil? Mən bir bölgüsü 0,2 amper. Onda deməli 0, 1, 2, 3 amper. Burada da 1, 2 bölgü var. İki, hər bölgü 0,2 olduğundan 3,4 amper olacaq. 3,4 amper göstərisi də D variantı. 53 nömrəli testə baxaq. Mütləq xətanı cihazın bölgüsünün yarısına bərabər olduğunu bilərək cihazla aparılan ölçmənin mütləq xətasını hesablayın. Yəni, mütləq xəta A çıxılsın B bölünsün 2N nəyə hesablanır? Cihazın ən kiçik bölgüsünün yarısına bərabər. İndi burada biz cihazla ölçmənin mütləq xətası. İndi burada 2N yaxın bölgü 0 ilə 1, 1 ilə 2 fərq eləməz. 3 ilə 4-ü götürürəm. 4 çıxılsın 3. 2 vursun. 3 ilə 4 arasında 5 bölgü olduğundan N-nin yerinə də 5 yazırıq.
O da 10'da 1 veya 0 tam 10'da 1 amper olacak. Cihazın mütləq xətası odur. Doğru cevap B variantı olacak 53'de. 54 buna uyğun olduğuna bunu yazmırıq. 57 nömrəli test nisbətən fərqli testi. Naqilin uzunluğunu 2 dəfə, diametrin isə 4 dəfə artıq, müqaməti necə dəyişir? Yəni vermiş naqil üçün elektrik müqaməti düzünə müraciət eləyək, L bölünsün S. S də naqilin en kəsi dairə olduğuna, burada diametrdən getdiyi üçün söhbət, en kəsin isə diametrinə yazsaq, onda L bərabər R, E, 4, L, pi, d kvadratı düsturu alınar. Burada görürük ki, eğer L ile düz, eğer D'nin kvadratı ile ters aslıdır. Şimdi, testi ne deyilir? Uzunluğunu 2 dəfə diametre 4 müdür? Her ikisi artır. Uzunluğunu 2 dəfə artıranda R 2 dəfə artacaq. Diametrin 2 dəfə artıranda isə 4 dəfə azalır. Deməli R tənasül 2L, o birisi dəyişməyən kəmiyyətləri yazmıram. Burada da 4D kvadrat. Bunu ixtisarlara aparanda L bölünsün 2D kvadrat. Deməli 2 dəfə azalar. 57 2 dəfə azalar. 57 oldu deməli. Burada D məxrəcdədir. D. Bunu əslində şifahi eləmək daha rahat idi. Şimdi bak, bu əvvəl belə idi. Şimdi isə R R L bölünsün 2D kvadratı. Bununla bu evvelkini tərəf tərəfə bölsək, bunu R1 adlandıraq, onda görəcək ki, R1 bərabər 8R, yəni 8 dəfə artar. Amma şifahi eləmək mənə elə gəlir ki, daha rahat dedik ki, L ilə düz, S, D kvadratı ilə tərs mütənasib. L 2 dəfə artır. Bu isə 4 dəfə artır. Ters mütənasib olduğundan 4-ü 2-yə vurmaq lazımdır. 8 dəfə. Və yaxud da ki, belə yazıb, əvvəlki və sonraki qiymətlər tərəf-tərəfə bölsək, tərs vurmaq 2 surətə qalır, 2 4-ə vurur, 8 alınacaq. Yəni ki, biraz qarışıq kimi görünə bilər, amma riyazi hesabından düzgün aparsaq, görəsiniz ki, o qədər çətin deyil. Deməli, 57 nömrəli testdə oldu C variantı. Sonra 59 nömrəli testə baxaq. Naqildəki cərəyan şiddətinin zamandan asılı qrafiki verilmişdir. 10 saniyə ərzində naqilin en kəsin elektrik yükünün miqdarı. Q bərabərdir I vurulsun T düsturunə hesablandığını bilirsiniz yükün. Və eyni zamanda I'nin T'dən asılıq qrafiki verilirsə, o qrafikin altında qalan figurun sayısı, yəni Q bərabərdir S figurun sahəsi. O da belə düzbucaqlı üçcağından 2-də 1 AB-dir, düzbucaqlı üçcağın sahəyi düzdür 2-də 1. Onu katetin biri 10 saniyə ərzində deyirsə, bu katet 10-dur, digər katet də 0 tam 10-da 2. 10 vurulsun 0 tam 10-da 2, o da 1 kulon olacaq doğru cevap. Yəni 59 B variantı. 60 nömrəli testə baxaq. Burada da E'nin T'dən asılı qrafiki yükü hesabını yenə figurun sahəsini tapmalıyıq. Bunu niyə seçdim? Çünki bununla, bu testdə uşaqlar çox vaxt 59 nömrəli düz bucaqlı kimi baxır yanlış olaraq. Amma o deyir S figur bu düz bucaqlı üçcaq. Burada da trapesiyon sahəsini tapmaq lazım. Trapesiyon sahəsi düz, yəni Q bərabərdir S figur. O da trapesi olduğundan A üstü gəl B bölünsün 2 vurulsun H'dir trapesiyon sahəsi düzdür. Oturacaqları 8,
üste gel, diğer oturacak ise 5'ti burada bak. Burada küçük oturacak 5'ti, büyük oturacak 8. Bölünsün ki h da 0 tam 10'da 4. Bu da beraberdir. Hesabı ne yaparsak biz 2'de 13, burası 0 tam 10'da 4, ixtisar gider 0 tam 10'da 2, yani 13 vurusun 10'da 2'ni böyle yazıp şifahi aparma olur. 26, yani 2 tam 10'da 6 kolon. 2 tam 10'da 6 kolon da 60'da B variantı. 66 nömrəli testə baxaq. Burada verilənlər çox görə bilərsiniz. Bu uşaqları çaşdır və hesablamağa başlayır. Deməli, qısa deyəcəm, R1 müqamindəki cərəyan şiddətini hesabla deyir. R1 müqaməti C kondensatoruna qoşulub. Bu da sabit cərəyan qanunlarına aid test tapşırığı olduğuna, yəni burada görürsünüz ki, belə dalğalı xətt olsaydı mənbədə, o dəyişən mənbə olardı, dəyişən gərginlik mənbə. Amma burada o işarə olmadı, sabit U konstantdır. Deməli, U konstantsa kondensator dəyişən cəryanı bıraxmır. Üzr istəyirəm, sabit cəryanı bıraxmır. Yəni bu elə bir ki, açar rolunu oynayır, açar qapanmayıb. Sabit cəryan qanunlarında təkrar edirəm, kondensator sabit cəryan bıraxmadığı üçün R1 müqamətindən, yəni rezistorundan cəryan keçməyəcək. Yəni 0. 66 A variantı. Sonra 68 nömrəli testə baxaq. 2 naqilin volt amper xarakteri vermişdir. Naqillərin müqamətlərinin R1 bölünsün R3 nisbətini soruşur. R1 bölünsün R3. U'nun İ'dən və ya İ'nin U'dan asılı olduğundan R1-i hesablayanda U1 bölünsün İ1. R2-ni hesablayanda isə U2 bölünsün İ2 yazırıq. Bu da bərabərdir. Tərsli vurmaya ehtiyac yoxdur bunu. İndi R1 üçün 100 bölünsün 4. Çünki gərginlik 100 olanda cəryan şiddəti 4-dür. U2 200, ona uyğun yenə cəryan şiddəti 4-dür. Bu da 2-də 1 olacaq. Yəni doğru cavab 68-də Y variantı. 72 nömrəli testə baxaq. Euler-Venn dairələrindən bəhs olunur. Onda dairələri çəkək. 72 nömrəli. Euler-Venn diaqramında metal naqilin müqaməti və xüsusi müqamətinə uyğun ifadələri yazın. Naqilin materialından asılıdır. Təbii ki, hər ikisi həm müqamət, yəni elektrik müqamət, həm də xüsusiyyət, hər ikisi naqilin materialından asılıdır. Biri bura yaza bilərik, hər ikisinə aid olan yerə. 2. Naqilin uclarındakı gərginliyin ondan axan cəryan şiddətinə olan nisbətinə bərabərdir. R bərabərdir, U bölünsün İ. Bu, elektrik müqamətidir. Yəni, 2 birinci dairəyə aid yalnız. 3. Naqilin en kəsin sahəsi ilə tərs mütənasibdir. Naqilin en kəsin sahəsi ilə tərs mütənasibdir. R bərabər Rho, L bölünsün S düzsünə görə bər. Elektrik müqaməti en kəsin tərs mütənasibdir. Mən 3 də birinci dairəyə aiddir, yəni elektrik müqamətinə aiddir. 4. Temperaturun azalması ilə azalır. Temperaturun azalması ilə azalır, həm elektrik müqamətinə aiddir, böyük, həm də Rho xüsusi müqamətinə aiddir, hər ikisinə aiddir. Və 5. Naqilin en kəsinin sahəsindən asılı deyil. Bəli, xüsusi müqamət yalnız materialından asılı, deməli, Rho 5 yalnız xüsusi müqamətə aiddir. Bu da 2, 3, 1, 4, 5, bunu görürük biz. Y variantında. 73 nömrəli testə baxırıq.
Dielektrik dayaklar üzerinde metal küreler yüklenmiştir. Her üç H açarını eyni anda kapandıkta yaranan cereyanların istikametleri oklarla göstermiş. Kürelerin ilk potansiyelleri arasındaki hansı münasibet doğrudur? İlk sözüne de dikkat etmek lazımdır. Çünkü biraz sonra potansiyeller beraberleşir akarak. Ona göre potansiyeller fergi olmadan cereyan şiddeti akmayacak. Bayağıki testlerin birinde dedik ki, birinci testteydi. İzahat verende qeyd elədik ki, cereyan şiddetini suya benzetme olur. Potansiyeli büyük olan nöqtədən potansiyeli küçük olan nöqtəyə doğru akır. Deməli, birden üçə doğru akırsa, deməli, Fi1 potensialı Fi3 potensialından büyüktür. Diğer taraftan hem bir küresinden iki küresine aynı zamanda 3'ten de 2'ye doğru akır. Eğer 1'den 3'e, 3'ten 2'ye doğru akırsa demeli 3 Fi3 potensialı, küresin potensialı 2 kürenin potensialından büyüktür. Deməli, nəticə itibarilə bu testin izahı belədir ki, cəryan potensialı böyük olan kürədən kiçik olan kürəyə doğru axır. Fi1 ən böyükdür, burada Fi2 ən kiçikdir. Fi1 ən böyükdür, Fi2 ən kiçikdir. Bunda 73 nömrəli testin cavabı deməli A variantı. Sonra baxaq biz 74 nömrəli testə. Şagird elektrik dövrəsini düzgün yığmadığından dövrədən cəryan keçmir. Lampanın M sıxacını hansı nöqtəyə bağlamaq lazımdır ki, lampa közərsin və ampermetr ondan keçən cəryan şiddətini ölçsün. Bəli, əgər bu M nöqtəsini biz 2'ye birleştirsek böyle, 1'e yok, 2'ye birleştirsek, onda cereyan fikir verin, böyle gelir, dövrelir, saatlerin eksi istikametinde, M'den 2'ye ampermetr, böyle, bu da reastat olduğunu bilirsiniz, böyle dövre kapandı. Demeli, 2 nöktesine doğru cevap 74'te B variantı. 75 nömrəli testə baxaq. Uclarındakı potensiallar fərqi 160 volt. Müqaviməti 10 ohm olan metal naqilin ən kəsindən 5 dəqiqə ərzində neçə elektron keçər? Bu tapşırığın həllində biz iki düsturdan istifadə edəcək. Bir Q bərabər T, bir də Q bərabərdir NY cismin yükü düsturuna da müraciət edəcək. İndi burada bizə 160 müqaviməti 10 ohm olan 5 dəqiqə ərzində demək cəryan şiddəti U bölünsün R yazaq da da T. U gərginlik verib 160, R verilib 10 ohm, T 5 dəqiqə verilib. 5 dəqiqəni biz 60'a vurmaqla saniyə çevirməliyik. İndi ixtisarlara aparaq biz. 60 ilə 10 ixtisar gedər. Burada 6 qalar. 6 ilə 5, 30. 160 vurulsun, 30. O da bərabərdir. 16'ın 3'ə 48. 2 dənə 0. 4800 kulon. Sonra Q bərabər NY düsturundan bizə neçə elektron keçər sualı qoyulub. Buradan N bərabərdir Q bölünsün Y. 4800'ü bölürük. 1,6 vurulsun 10^-19. Bərabərdir. Biz sürət mərcəyi 10'a vursaq. 48 vurulsun 1000 kimi yazaq. Bu da 16. Bu 10^-9'u surete güvətin işarəsi dəyişməklə qalxar.
Niye belə yazdım? Çünkü ixtisar eləndə bəzi uşaqlar tam onluq kəslərində səhv bıraxır. 48-dən 16 3 3 dənə 0 bu da 19 dənə 0 eləyir 10 üstü 22. 3 vurursun 10 üstü 22 dənə elektron keçər. Bu da doğru cevap A variantı olacaq 75 nömrəli testin. 78 nömrəli testə baxaq. Müqaviməti dəyişə bilən dövrə isə volt amper xarakteristikası vermişdir. Gərginlik 100 voltdan 300 volta kadar artır, müqaviməti necə dəyişər? Əvvəlki müqaviməti R1 bərabərdir. U1 bölünsün I1-nə hesablayaq. Deməli, əvvəlcə deməli, gərginlik 100 olanda müqavimət 0 tam %2-dir. 100 tam %2. Sürət məxrəci 100-ə vursaq 10.000. Bu da 2. Bu da 5.010. Sonra R2 bərabərdir. U2 bölünsün I2. U2 300 olanda müqavimət 0 tam %1. Sürət məxrəci biz 100-ə vursaq 30.000 olacaq. Necə dəyişər sualı qoyulub. Cavabı da dəfə ilə olduğundan 30.000-i bölürük 5.000-ə. 35-ə 6 dəfə artar. Bu da 78-də doğru cavab A variantı. İndi verəcəyim qrafiki testlərin izahı 80, 81, 82 ta 87'dir daxil olan. Bu test tapışılan 3-4 dənəsi izahını təqdim edəcəm. Bunlar demək olar ki, araşdırması eyni. Bir dənəsi, iki dənəsi başa düşsəniz, qalanları özünü sərbəst eləyə bilərsiniz. İndi diqqətlə qulaq asın test tapışılan izahına. Deməli, reostatdan keçən cəryan şiddətinin onun uclarındakı gərginlikdən asılıq diaqramı verilmişdir. Bu prosesə uyğun cəryan şiddətinin müqamətinə asılıq diaqramı hansıdır? Sualı qoyulub. Deməli, cəryan şiddətinin U-dan asılığı 1-2 hissəsində görürsünüz ki, oxun istiqamətinə görə gərginlik də, cəryan şiddəti də artır. Onda Ohm qanunundan çıxan nəticə R bərabər U bölünsün I düzsünə görə U bölünsün I nisbəti dəyişməz. Yəni bu hissədə 1-2 hissəsində R konstant. Davamında qrafik belə verilib. İndi I sabitdir, U artır. I sabit, U artırsa onda R U-na düz mütənasib olduğuna 2-3 hissəsində elektrik müqaviməti artar. Düzdür. Deyəcəksiniz ki, müəllim, bəs deyirik ki, elektrik müqaviməti U və I-dən asılı deyil. Amma bu tip diaqram testlərində əgər U və I-dən biri sizə sabit verilibsə ki, burada deyir ki, I konstantdır, onda deməli, bəli, R U-na düz mütənasib deyəcək. Buna uyğun qrafikdə görürük biz 80 nömrəli testdə C variantına fikir verim. 1-2 hissəsində R konstantdır, I artır. Davamında 2-3 hissəsində I konstantdır, R artır. Biz də burada izahını verəndə eynən qeyd elədik. 80C. 81 nömrəli testə baxın. Reostatdan keçən cəryan şiddətində onun uclarındakı gərginlikdən asılıq. Yenə deməli, I-nin U-dan asılıq qrafiki verilib. Əvvəlcə görürsünüz ki, orada bir nöqtəsindən iki nöqtəsinə oxun istiqamətinə görə I də U da hər ikisi artır. Onda bu hissədə R konstant olacaq. Yenə Ohm qanununa görə. Yenə riyazistdən bildiyin düz mütənasib kəmit nisbəti sabitdir. Davamda isə cəryan şiddəti sabitdir.
Diyeceksiniz hardan biz Belşarikler, Suavik, Cereyan Sünnetler sabit olduğunu hardan bildiniz? Görürüz ki bu okun devamında iyiye perpendiküler. Bu vektör o hansı absis veya ordinat hansına perpendikülerse orada duran kemiyet sabit dedim. Burada i ise de i konstant. Ama bu ok gerginlik okun eksine yöneldiğinden demek gerginlik azalır. Gerginlik azalırsa yine ohm kanununa göre i konstantsa r azalar. Demek evvelce r konstant, sonra r 2-3 hissesinde azalar. Onda 81 numarası buna uygun B variantına baka 1-2 hissesinde r sabit i artır, 2'de 3'de i sabit r azalar. Demek 81 B variantı. 82-83 numaralı testler buna uygundu. 84 numaralı test tapışına bakaq. Riyasatdan geçen cereyan şiddetinin onun müqamətinə aslıq diagramı verilmişdir. Riyasatdakı gərginin müqamətdən aslıq diagramı hansıdır deyir. 1-2 hissəsini görür ki, cereyan şiddeti sabitdir, R artır. Cereyan şiddeti sabit olub, R artırsa, yəni ohm qanunundan çıxan nəticəsində U bərabər I vurulsun R-ə görə U R-lə düz mütənasibdir. Deməli, R artırsa, U da artır. Niyə buradan I konstant olduğundan R-lə düz mütənasibdir. R artanda U da artar. Davamında isə fikirlərin oxun istiqamətinə görə hiperboladır davamı 2-dən 3-ə. R artır, I azalır. Biri artıb biri azalırsa həmin demək vuruqlardan biri artıb biri azalırsa biri məsələn 2 dəfə artıb digər 2 dəfə azalırsa onların hasili sabit qalır. Yəni i ilə r tərs mütənasib olduğuna riyazidən biliriz ki tərs mütənasib kəmiyyətlərin hasili sabitdir. Deməli 2-3 hissəsində u konstantdır. Onda 84 nömrəli test tapışına uyğun görürük biz y variantı. 85-80 bunlar eyni olduğundan 87-də kimi 88 nömrəli Euler Venn dairələrinə uyğundur. Euler Venn diaqramına uyğun bəndləri müəyyən edindir. 1. Naqilin ən kəsin sahəsindən asılıdır. Deməli bayaqki testlərdə də araşdırdıq əslində bunu. Naqilin ən kəsin sahəsindən asılı olan elektrik müqamət. R bərabər ρ, L bölünsün S. R S-dən tərs mütənasib. Yəni asılıdır. Bir deməli müqamətə aiddir. 2. Naqilin uzunluğundan asılı deyil. Naqilin uzunluğundan asılı olmayan xüsusi müqamətdir. Ρ yalnız materialdan bir de temperaturdan asılıdır. Bunu da 2-ni buraya yaza bilirik biz. 3. Naqilin materialının növündən asılıdır. Hər ikisi, həm elektrik, həm müqamət, xüsusi müqamət, hər ikisi materialından asılıdır, növündən asılıdır deyən. 4. Naqilin temperaturdan asılıdır. Hər ikisi temperaturdan asılıdır. 5. Naqilin üzrə gərginliyi ondan keçən cəryan şiddətinə nisbətinə, yəni R bərabərdir, U bölünsün, iyidir mi? Orada da bu vurğulanıb, deməli 5. Bunu biz hansı variantda görürük? 1, 5, 3, 4, 2, D variantı. Və sonuncu bu hissəyə aid 89 nömrəli test. Hansı ifadələr doğrudur? Metal naqili 2 dəfə uzun olan digər eyni materialdan olan naqillə əvəz etdikdə. R bərabərdir ρ, L bölünsün S. Uzun olan digər eyni material. Deməli, ρ dəyişmir. S konstant, R də görürük ki, L ilə onda düz mütənasibdir. Material dəyişmir, ρ eynidir, S sabit qalır, yalnız uzunluğu dəyişir, uzunluqla düz mütənasibdir. 1. Müqaməti 2 dəfə artar. Yəni, naqili L-i 2 dəfə uzutsaq, müqamət 2 dəfə artar. Bu doğrudur. 1. Müqaməti 2 dəfə azalar, müqamət dəyişməz. Bunlar yanlış olacaq təbii ki, onda xüsusi müqamət 2 dəfə artar, xüsusi müqamət 2 dəfə azalar, xüsusi müqamət dəyişməz. Xüsusi müqamət yalnız maddənin növündən asılıdır. Mə 1 ilə 6 doğrudur. 89 nömrəli testdə 1-6 olacaq cavab. Növbəti sabit cəryan qanunların test izahlarını
Görüşene dek. Özünüze yaxşı baxın. Fikirlərinizi bildirməyi, rəy bildirməyi, yəni rəylərdə təbii ki, bilirəm siz istəyirsiniz ki, tez-tez paylaşın imkan olduqca. Çünki həm məşğəllərim var, həm də onlayn dərslər keçirəm məktəbində. Ona görə vaxt azlığına üzrlə hesab edirəm müəllimi. Abunə artırmağı, yaddaş, abunə sayımı sürət dərsi təbii ki, mən daha çox gecəni gündüzə qatıb, gündüzü gecəni qatıb işləyərəm və tez paylaşıram. Özünüzə yaxşı baxın. Təşəkkür edirəm izlədiyinizə görə.